gözəl səsi və sənəti olub, hətta tanınmamış bir sənətçilər Rusiyadan pulsuz mahnı əldə edə bilərlər. Əlbəttə ki. Əgər öz onlara uyğun görsə. Kaş Allahın adını oxumağı geçən olsun. Bəli. Qurban. Oxumağı bacaran, gözəl səsi olan insanlarımız var ki, onlar bəstəkarlara pul tapmırlar verməyə. Onlar musiqi yazdırmağa, Ruslan onlar üçün bəstəsini verə biləcək, pulsuz şəkildə təqdim eləyəcək, dəstək olacaq. Dəstək ola bilərəm, dostlarım var, onlardan da xahiş edirəm ki, kömək də olarlar, onu da eləyə bilərəm. Bundan amma, gözəl təşəbbüs. Amma bir dənə şey var da, bir dənə nüans var. Oxuya bilsin, gözəl oxusun. Həm yaxşı oxusun, həm də heç olmasa, gedib mahnımı oxuyandan sonra fikirləşməsin ki, şimdən bir də mahnı alarım. Aha. Onu axtarmasın bu adamı. Çünki yaxşısını vermişəm də. Oxu pul qazan, bununla da... Sən də bunu servanta qoyma da bunu. Aha. Oxu pul qazan, növbətləri artıq özün al. Yenə gəl, mən verəcəm mahnını sənə. Aha. Amma servanta qoyma da, elə bilmə ki, bu beləyə olmalıydı. Ya da gedib demək ki, səni mən məşhur edəm. Ay, sən.